Qəbələ rayon Zarağan kənd 1 sali tam orta məktəbində Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Polis Akademiyasının təşkilatçılığı və Şəki Zaqatala Regional Təhsil İdarəsinin Qəbələ Təhsil Sektorunun dəstəyi ilə aktual xarakterli maarifləndirici tədbir keçirilib. Tədbirdə Daxili İşlər Nazirliyinin Polis Akademiyasının nümayəndəsi Polis Polkovnik Leytinantı Eldəniz Kazımov, Qəbələ rayon Polis Şöbəsinin rəis müavini Aladdin Nuhov, Qəbələ rayon polis şöbəsinin yetkinliyi yaşına çatmayanlarla profilaktik işin təşkili qrupunun baş inspektoru polis kapitanı Zamiq Nadirov, Habelə Şəki Zaqatala Regional İdarəsinin Qəbələ Təhsil Sektorunun müdiri Arifə Bayramova və Qəbələ rayonunda fəaliyyət göstərən orta ümum təhsil məktəblərinin direktorları iştirak ediblər. Tədbirin keçirilməsində əsas məqsəd Gənclərin Daxili İşlər Nazirliyi sistemində təhsilə və xidmətə təşviq edilməsi olub. Öncə ümummilli lider Heydər Əliyevin və vətən uğrunda döyüşlərdə şəhid olan şəxslərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Şəki Zaqatala Regional Təhsil İdarəsinin Qəbələ Təhsil Sektorunun müdiri Arifə Bayramova çıxış edərək keçirilən tədbirin aktuallığını nəzərə çatdırıb və bildirib ki, Qəbələ rayonunda fəaliyyət göstərən orta ümumi təhsil məktəblərinin məzunları sırasında polis peşəsini seçən şəxslər çoxdur və onların nümunəvi fəaliyyəti haqlı qürur hissi doğurur. Ardınca Polis Akademiyasının nümayəndəsi Polis Polkovnik Leytinantı Eldəniz Kazımov çıxış edib. O öz çıxışında bu il Polis Akademiyasına qəbul sayının 300 nəfər olduğu və Qəbələdən cari dövrü olan məlumata görə 22 nəfərin həmin təhsil ocağına qəbul olunmaq üçün sənət hazırladığını nəzərə çatdırıb və Qəbələli şagirdlərə uğurlar diləyib. Sonra söz Qəbələ rayon polis şöbəsinin rəis müavini Aləddin Nuhova verilib və o öz çıxışında polis peşəsinin şərəfli peşə olduğunu vurğulayıb, o cümlədən gəncləri bu peşəni seçməyə təşviq edib. Ardınca Qəbələ rayon polis şöbəsinin yetkinlik yaşına çatmayanlarla profilaktik işin təşkili qrupunun baş inspektoru polis kapitanı Zamiq Nadirov çıxış edib və rəhbərlik etdiyi sahə üzrə müəyyən məsələlər barədə məlumatlar verib. Sonda tədbirdə iştirak edən məktəb direktorlarını maraqlandıran suallar cavablandırılıb. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.